Ərza salam dostlar mənaldarlar bu günləri yepyeni bir video ilə qarşınızdayam. Bugünkü videomuz yenidən sizlər üçün bir oyun təqdim edəcəm. Mən özüm oynadığım oyunu da sizlərə göstərim. Oradan baxıb görün ki, yəni həqiqətən burada yalandan durub ki, məsələn, nə isə deyib özümüz oynamırıq. Yox, biz də elə deyil. 10 manat mərzevəmişəm bu kupona. Kopenhag qələbə, Levante qələbə, Salzburg time qələbə, oyun qələbə 2.5 üst. Slaviya Praqa qələbə qazanacaq 2.5 üst, Porto özünün 2.5 üstü. Yəni ki, özümüz də oynayırıq və növbəti bir detalı sizlərə çatdırım. Dünənlərim, yəni kupona 988.000 manat vurmuşdum. Görün nədan yanıb. Azakmar qələbəsi gəldi, Manchester City qələbəsi gəldi. Genk 2.5 üstü gəldi, Saint-Étienne qələbə gəldi. Sion Sant Gallen, qol-qol yazmışdıq. 4-0 Sant Gallen oyunu uddu. Sion fsaybı olaraq Bir topp fəra bildmədi. Fenerbahça qələbə yazmışdı, gəldi. Viktorya Plazen qələbə yazmışdı, gəldi. Və bildiyiniz kimi dostlar, söz verdiyim kimi, inşallah 1000 abunə olan kimi kanalımızda coach hekəsini çəkib paylaşacağam. Və sizdən dəstək gözləyirəm. Videonu bəyənin, abunə olun, bildirimləri açın. Bildiyiniz bütün dost anışlara, hər kəsə yönəldin, kanala abunə olsunlar hər zaman da qalxaq və mən də sizin işinizə yərayacaq bir çox gülürümləri sizlərə buradan verim. Ödənişsiz olaraq kuponları paylaşıram mən. Hər zaman heç kimdən heç nə tələb etməmişəm. Etimaram da bir çox təkliflər olub, hətta mənə ki, yəni ödənişsiz kupon ver falan filan, yəni heç birisini qəbul edə eləmemişəm, eləmərəm də. Mən istəyirəm ki, mən qazanıramsa, siz də qazanın. Yəni uduzluğum da olur, udduğum da olur, düz deyən. Durub burda kimsə deyə bilməz ki, mən 100% hər dəfə uduram. Belə bir söhbət yoxdur, uşağlarım, bir dəfəli yadınızda saxlayın. Sadəcə bəzi taktikalar var ki, onlar sizin oyun üzərində analizinizi asanlaşdırır. Biraz xeyirəli olar ki, tapa biləsiniz ki, bu oyunda nə gələ bilər, ehtimallar nədir. Nə Bəzən olur ki, 1.16, 1.10% dan adam gəlir, yandırır. Niyə görədir? Səf analiz etdiyimiz üçün. Bunlara da bir az köməkliyi üçün mən dediyim kimi, yəni çəkib bildiyimi paylaşacağam sizlər üçün bütün bildiklərim, nə varsa hamısını video şəklində bu kanalda izləyəcəksiniz. Sadəcə olaraq dəstək olun, izləmədə qalın. Bu günlük bu qədər, sağ olun, salamat qalın.